Ermənistanın paytaxtında davam edən etiraz aksiyaları qarşı durma ilə nəticələnib. Erməni Apostol kilsəsinin Tavuş yeparxiyasının rəhbəri Arxiyepiskop Baqrat Qalistanyanın başçılıq etdiyi aksiya iştirakçıları polisə müqavimət göstərib. Ermənistan Daxili İşlər Nazirliyinin məlumatına görə İrəvanda saxlanılan nümayişçilərin sayı 151-ə çatıb. Etirazçıların əsas qüvvəsi isə revanşist kütlədən təşkil olunub. Erməni fəallarının bildirdiyinə görə kilsə ilə Ermənistanın hazırki hökuməti arasında problemlər yeni deyil. Bu problemlər Başnazir Nikol Paşinyanın hakimiyyəti dövründə hər zaman özünü biruzə verib. Erməni Apostol kilsəsi hökumətin siyasətini bölüşmür.